Kazimir Nazım buyursun. Şovumuzun ilk konağı. Kazimir Nazım, hoş geldin. Çok sağ olun. Bayram mübarek olsun. Sizinle bir yerde. Necesin Hacı? Şükür Allah'a, yaxşı. Yaxşı olasın. Yaxşı. Hacı, oruç tutabildin de yaxşı. Tutmuşam inşallah. Allah kabul eylesin. Çok Allah sağ olun, çok sağ olun. Arzuların için olsun. Hacı, neçə yaşından ibadetle məşğulsan? Mən deyim de, 82-ci ildən mən oruç tuturam bu vaxta kadar. Maşallah. Ama namazım yoktu o vaxt. Bir günlerle yoldaşlar dedi mənə ki, pes, ne var ya oruç tutursan, yalanla. Namazın yoktu, kabul duyur. Aha. Doğrudan da hele bir məclis oldu ki, bir axun vardı, Hacı Əhməd, hindi de var. Ondan soruşdum ki, pes, orucum var, namazım yoxdur. Ne olacak mənimşim? Dedi ki, darıxmayın. O dünyada sənin orucun hesabını çekecekler. Ama namazı çekecekler. Ha, ondan sonra şükür Allah'a ki 89-cu ilde biz Kərbəla səfərinə getdik. Namazı öyrəndim, getdim. O vaxtdan inşallah namazımız var, orucumuz var. Şükür Allah. Allah ibadetlerinizi kabul edin. Çok sağ olun. Hacı, ümumiyyətlə çetin deyil bu oruç tutmaq. Çox adam fikirləşir ki, mən tuta bilmirəm. Yəni, işimlə bağlı tuta bilmirəm. Hərə bir cür deyir, yəni adam var tuta bilir. Yox, çetin olmağına çetindir. Heç kəs deməsin, asandır. Çünki çetinliyi nə edədir, az qalmaqda da öyrək. Oruc gərək təmiz olasan. Ağzın təmiz olsun, gözün təmiz olsun, qulağın təmiz olsun. Orucluq əsas bu odur. Onları gərək qoruya biləsən. Həmçindəki, məsələn, indi qışda oruç tutmağına var ki. Asandır. Yay vaxtı çətin olur. Suzuyursan. Aha. Qış vaxtı asandır, çox asandır. Heç adam bilmir, vaxt açan gəlib gedir. Çox. Baxır kimin üçün? Mənim üçün oruç tutmaq çətin deyil. Yani öyrəşmişəm şeydir. Öyrəşmişəm. Hacı, bax bu müqəddəs hac ziyarətində neçənci ildə olmuşsan? Mən 2003-cü ildə, bu il. Yanvarın 27-si aha. Biz hökumət evinin yanından Məkkəyə yola düşürdük. Aha. Mən də çamadan əlimdə gəldim, çamadanda da nə olacaq? Yolçun, şirniyat, zat ki, az qalmıyorsan biraz. Hələ çatmışdım, 5 nömrəli avtobusa minmək istəyirdim. Gördüm, Ağaxan, Hacı Ağaxan tutdu məni. Dur, gəl bura. Ay, çamadanım qalıb burada, uşaqlar gözlədi, dedi, yox, dur, gəl. Hara gedirik, bilmədim. Bir xeyli getdik, gəldim, gördüm ki, cəmaat yığılıb. Işıq da gəlir bir yerinə. Nəsə, bir də baxdım, gördüm ki, dedi ki, bura bax, birini tutub getirib gəlmişəm. Bunu təhvil verirəm sənə. Getdim, o bursanı da alacağım. Baxdım, gördüm, sizdür, mən hansısa kanallardan biri həc ziyarəti gedənləri, sənət adamlarını çəkirdilər göstərmək üçün. Sonra Hacı Zamiqi də gedib getirib gəldi. Əfalatların biri buradan başlandı ki, aləm qaçışdı bir-birinə. Ki, gəldik, oturduq avtobusa, nəsə yola düşdük. Əvvəla avtobusla getmək mən xoşlayıram. Çünki Kərbəla ziyarəti var orada, Məşəd ziyarəti var, orada Məkkə var. Təyyarə ilə ancaq bir dənə Məkkəni görürsəm. Bizə də söz vermişdilər ki, avtobuslarımız Mercedes olacaq. Amma gəldi, gəli avtobusun qabağına gələndə, avtobus ki başladı, xoda salsın maşını, düşdü bürüdü aləmi. Uşaqlar hamısı şahiddir. Bir dənə bizim maşının tüstüsü bütün hökumət öyünü aldı əlini. Nəsə? Çox bir əziyyətlə biz yola düşdük. Deməli, maşında nə nasaz yerlər var, özün bilirsən də, bizim vaxtı ikən zaprajımızda olub, təzalətdə edirik bizi.
Heç bizdə o cisindən olmayıb. Vallı doğudan olmayıb. Nəsə, avtobus yola düşdü. Düz Məkkəyə gedib qaydanacaq, axırıncı dayanacağı onun rəşdi oldu. Daha dedi ki, gedməyəcəm. Nəsə, indi o əhvalatlar gəlib çatar o. Maşın biraz xarabdır. Amma mən əsas ziyarətlərdən danışıram ki, mən Məkkə səfərində ilk dəfə idi olurdum. Amma çox belə həyəcan keçirdim özümdə ki, ay Allah, görürsən nə cür olacaq, nə cür ziyarət edir. Ölümdən qorxmurdum şəxsən. Amma bəzi yoldaşlarım məndən qabaq Hacı Ağa Səlim gedib, Hacı Rasim gedib. Sonra bəzi Can Əli, Ağaxan, Ağaxan, bunlar dostlarımız gediblər bizim. Onlar da bir söz demirdilər. Amma mənim bir dostum var, Hacı Rasim, qeyddirdi ki, ən çətin əməl şeytana daş atmaqdır. Aha. Doğrudan qorxurdum. Nəsə, çatdıq ora, əvvəlcən yolda, sonra bir ehram bağladıq. Nəsə, çatdıq Məkkəyə, indi təvaf edirsən, 7 dəfə gələ təvaf edəsən. Təvafı qutarandan sonra gəlib, Məqam-ı İbrahimdə namaz qılırsan. Yəni, bunların hamısını elədim. Gördüm ki, çox istidir. Su içmək istəyirəm. Zəmzəm də elə oradadır. Quyu da orada. Aha. Gəldim zəmzəmə, girdim isti, sərin yerdir girmişəm. Nəsə dedim, şükür Allah sənə ki, pəs mən bu ziyarətləri eləyə bildim. Biri dedi ki, pəs arkadaş, hardansan? Dedim, pəs mən Azərbaycandan gəlmişəm. Dedi, ha, bəs mən də Türkiyədən gəlmişəm. Nəsə, orada çox hələsən ki, səmimi mehribdən görüşdük, amma mənim bundan xəbərim yoxdur, mən su içmək istəyirəm. Dedi, abi hələncini eləmirlər. Doldurdu putulkanı hələncini. Bu başından pökdü su hələncini. İsti bədən, soğuq su. Gördüm, titrədmə də gəldi adama bəs hələncini. Dedi ki, bunun sahabı çoxdur. O zəmzəm ki, hələncini qəbul edirsən. Nəsə, o sonra səy edirsən, 7 dəfə də səy edirsən. Bu ehram ibadətləri qutardıq. Yəni, hamısı bilir, sonra gedib qurban kesirsən, şeytana daş atmaq üçün gedirsən. Ərəfat çölündə Ərbəcən qalırdıq. Hacı Ağaxan, üzr istəyirəm, sözü toylardı kesim. Hacı Ağaxan bir dəfə mənim qonağım olub, o şeytana daş atmaqdan danışıb mənə. Hə, indi gəlib çatıram, buyur, indi. Buyur, buyur, Hacı, buyur. Ki, Ərəfatdan gün batmamış, gələk çıxasan, gəldik ki, şeytana daş atmaq üçün gəlirik. Oradan da gələk xırda-xırda daşlar yığasan ki, daş atmaq üçün. O da gedirsən, çata bilmirsən, gedirsən, çata bilmirsən. O da bu şeytan nə oldu? Axırı o misibətlə gəldik, dedilər, pəs buradadır şeytan. Mən də görməmişəm axı. Daş da yığmış o, bir 60-70 dənə. Nəsə gəldik. Gəldim, gördüm, belənçinə bir körpünün altıdır. Amma belə kvadrat sütunlardır. Deyir, bu böyük şeytandır, bu orta şeytandır, bu kiçik şeytandır. İndi buna daş atmaq lazım. Daşı atırsan, doğrudan da hər kəsən atdığı daşı özü də görür də, hiss edir. Nəsə, daşı atdım, hələ 7-8 dənədən, 7-si deyil də, gəli 7 dənə daş deyilsin. Deyildi, dedim, ay şeytana daş atmaqdan hasantı var yəni. Onda çatmaq çətindir. Gedirsən, yol qutarmır, gedirsən, yol qutarmır. Nəsə, bu da şeytanın əməlləridir. Ha, çatırsan, indi qayıtmaq lazımdır. Qayıtmaq, bəlk ayaqlarım altı qabar edib, belənçinin mozu. Gedə bilmirəm axı. Uşaqlar hələ bir tər köməklə, zadına axırı bir tər gəlib çatdıq. İndi şeytana daş atmaqdan sonra qurban kesmək lazımdır. Gəldim, dedim ki, uşaqlara ki, baba, pulu verim sizə. Mənim daha gedməyə taqətim yoxdur. Çünki orada qoymurlar kesməyə, belə deyirdilər. Amma bir qəbiz verirlər ki, sən qurbanın pulunu verdin. Bir iki saat dayandım, burada gördüm, sonra hazı dostlarımdan gəldilər. Dedilər ki, bəs növbə saxlamışıq, qoyunu kesəcək gözümüz. Aha. Dedim, yaxşı. Gəldik, nəsə bir tər, bıçaq da almışıq ki, qurban kesmək üçün.
girdi içəri. Deməli, qoyunlar başqa bir yerdədir, qapıdadır. Bəli. Keçmək yerdə başqadır. Çox səliqəli, səhmanlı, su, hər şərait var orada. Qurbanı keçmək üçün vaxtı mən də arzu eləmişəm ki, qoyun keçim də. Sən demə, orada da biraz şeylər var, qoyunu gizlədirlər, yaxşısın. İndi nə məqsəd, nə, indi hamısı aydındır, gərək biraz pul verirsən ki, yaxşı qoyun getirsinlər. Dedim ki, bir dənə qoyun getirməyəm üçün pulu vermişik də, əlimizdə kağızımız var axı. Dedi, qoyun yoxdur, hamısı keçidir. Baxdım, gördüm, uzağa heç mən görmürəm, fərri. Amma gözümü sataşdı da qoyun, dedim, bir dənə var orada. Neyse, getirdilər, gəldilər, dedim ki, ver keçim. Dedi ki, yox, olmaz, sənin bıçağın haramdır. Dedim, əşinə haramdır, almış oldu. Hələ deyir, haramdır, boşun başa salınmır. Dedim, sənin bıçağın halaldır, dedi, hər, halaldır. Ki, bıçağı dedim, ver baxım, hələ ver baxım deyən kimi qoyunun başını kəsdi. Ki, hə, iki nəfər kəsə bildik, yəni o fəxirdir örbələnçilə, amma ki, mənim ürəyimdə qalmamaq üçün istəyirdim özüm kəsim onu. Yəni, vaxtı axtardım ki, bir necə görüm, kəsə bilir. Əsləmətlər, bax belə, bugünkü şovumuzun mövzusu oruçluqdur. Oruçlu haqqında isə bu günləri hazırlar, öz əhvalatlarını bizə danışırlar. Şovumuzun ikinci qonağı var, Hacı Ağasəlimdir. Gələr, ətraflı bizi üçün danışar. Hacı Ağasəlim buyursun, şovumuzun ikinci qonağı. Hacı Ağasəlim, xoş gəlmişsiniz. Çox sağ olun. Necəsiniz? Yaxşıyam, çox sağ olun. Bugün sizin də bayramınızı təbrik edirəm. Çox sağ olun. Və yəqin ki, orucluğu tutulmuşsunuz. Yəqin, bu orucluq belə şeydir ki, bütün dünya müsəlmanlarla Allah Taala tərəfindən əmr olunub, yəni bu vacib əməldir. İndi bir hacı kimi mənim ikinci borcum, yəni elə borcumdur ki, vacibi borcum mənim oruc tutmaqdır. Yəqin ki, tuturam. Allah qəbul edir. Hacı, biraz sizə eşitmək istəyərdik. Bax, bu orucluq haqqında istəyərdik ki, biraz ətraflı imkan varsa, biraz danışasınız. Bu orucluq bayramı necə qeyd olunur, ay Hacı? Əvvəla üçün gizməli, mən fürsətdən istifadə edib. Buyur, Hacı. Bütün dünya müsəlmanlarının, yəni bu tək bir Azərbaycan xalqının bayramı döyür, yəni bu orucluq Azərbaycan üçün gəlməyib, yəni bu bütün dünyada nə qədər ki, İslam var, müsəlman var, hamısının bu orucluq boynuna gələn bir Allah Taala tərəfindən vacibə əməldir. Yəqin ki, dünyanın bir çox yerlərində bu orucluq tuturlar. Bəli. Bütün hamısı müsəlmanların bu orucluq bayramını təbrik eləyirəm. Çox sağ olun. Bütün oruc tutanlara, yəni bu xoş gündə saadət, xoşbəxtlik arzulayıram. Orucluq deyim ki, yəni bu İslam aləmində, şəriətdə yəni 10 vacibə əməl var. Bunlardan biri də necə namaz kimi, xüms kimi, zəkat kimi, həc kimi, yəni hamısını saymıram. Bunlardan da biri ən vaciblisi demək orucdur. Oruc tutmaq hər bir müsəlmanın borcudur. Yəni, bunu indi mən burada deyirəm, əlbət ki, mənim deməyim artıq çıxar. Yəqin, bizə indi çox böyük tamaşaçılar baxır, yəni alimlər baxır, din xadimləri baxır, alimləri baxır. Bizlərin bunu xırdalamağımız bir qədər yerinə düşməz. Yəni, orucluq vacibə əməldir. Yəni, bu bir ay gərək Ramazan ayını oruc tutasan. İndi buna da bazardıq qədər əməl eləyirik, yəni kim eləyir, Allah onların orucunu qabul eləsin. Kim eləmir, yəqin ki, inşallah vaxt gələr, onlar da tutarlar, tutmayanlar da tutarlar. Hacı, üzr istəyirəm, dönənə bax. Bu bir ay oruc tutanlar, bəli, bu bayramı şəriətlə necə qeyd eləməlidir? Ümumiyyətlə, tutanlar da, tutmayanlar da bu belə bir mübarək aydır ki, bütün, yenə də deyirəm, İslam aləminin bayramıdır. Bunu tutanlar da, tutmayanlar da bunu çox gözəl qeyd eləməlidirlər. Yəni, bu bayram bizim ən xoş bayramlarımızdan biridir. Bu bayramda, demək, fitrə evdən çıxartmaq lazımdır. Yəni, fitrə hansı gün çıxmalıdır evdən, acı? Bayram axşamı, yəni axşamı deyərlər də, yəni orucluq bitən günü səhəri ki bayram olacaq, bizim bayram günümüz olur, səhəri gün. Aha. Ancaq axşamı demək,
o fitr günü olur. Həmən o gün demək süfrə başında o iftarı ki açırsan, bəli, orucu qurtarır, qurtaran günü olur da artıq sabahsı gün oruç tutulmur. Həmən o gün vacibdir. Artıq biz dünənləri fitrəni çıxartmışıq. Bəli, bəli. Vacibdir ki evdən fitrə çıxardasan, o da indi hər bir ailə üzvünə görə, hər bir ailə üzvünə görə, indi qabaqlar deyiblər, nə bilim, bir çörək pulu. Bir çörək pulu, qabaq deyiblər 3 kilo, nə bilim, buğda. Yəni o vaxt buğda ilə ölçülürmüş. Aha. Da indi də yəni bir çörək pulu çıxarsa hər adam başına, kimin imkanı varsa, əlbəttə ki imkanlı adamlar üçündür bu. Aydın bizim. Elə evlər, elə ailələr var ki, onların boynuna fitrə gəlmir. Yəni elə onlara sədaqə verilməz. Ancaq yaxşısı olar ki, lab, nə qədər olur olsun, lab, az bir miqdarda da olsa evdən fitrə çıxsın. Hacı, bax, fitrəni, fitrə pulunu da məsələn, meçidə vermək yaxşıdır, yoxsa özün şəxsən aparıb kiməsə verəsən, yəni bir kasıb küsuba, necə, bax, bunu necədir? O, məcburidir. Əgər kimi tanıyırsansa, özün tanıyırsansa bu kasıb adamdır, yəni kimsəsiz adamdır. Onun imkanı yoxdur, gəliri yoxdur, yəni dolana bilmir, elə adama verə bilərsən, elə qonşun ola, yaxın adamın ola, yəni bir qohumun ola, yəni imkanı yoxdursa verə bilərsən, aparı meşidə də verə bilərsən, bu şərtlə ki, meşidə verirsən, o sənin üstündən o yük götürülür, yəni səndən çıxır o pul, indi orada onlar sonra kimə çatdırırlar, yerinə çatdırırlar, çatdırmırlar. O da onların yəni bir gün, iki gün fitrən gecikdirirsənsə, eybi yox, olar o acı. Xeyr, evdən çıxmalıdır. Həmən o gün, onu çox yaxşı olar ki, elə o günü evin içindən çıxardasan. Yəni evdə qalmır. Yəni biz atadan, babadan belə görmüşük ki, evdə qalmır. O bayram gün, bayram axşamı ki, o fitrə çıxır, onu evdən çıxardasın. Bax, məsələn, deyirəm, acı, bu bayram günündə də fitrəni çıxardıb verə bilərsən, onun səhəri də verə bilərsən. Yəni onu verə bilərsən, əlbəttə verir. Mənim dediyim odur ki, çıxart bir yerə qoy, bir bayırda bir yiyin, bir yerdə, yəni evdə qalmasın da, nəsə, biz belə eşitmişik, belə görmüşük. Ola bilsin ki, mən niyə görə sizdən soruşuram, indi bilməyən tamaşaçılar ki var, yəni indi də çıxardıb verə bilərlər fitrəni, yəni ona görə deyirəm. Olar, əlbəttə ki. Ola bilər, indi kiminsə yadından çıxıbdı, verməyibdi, çıxarda bilər. Niyə çıxarda bilmir ki? Hacı bir nazir bayaqları qeyd elədi ki, mən 2003-cü ildə, yəni bu ildə elə gedib haca, biz bilmək istəyərdik, siz haca nə vaxt gedmişsiniz? Mən biraz bunlardan qabağa gedmişəm. Mən 93-cü ildə Məkkə ziyarətində olmuşam, bəli. Allah qabul eləsin. Məndə sıfır çatışmır da. 10 ildir. Haca 10 ildir gedib. Hacı, bax, siz ziyarətinizi necə xatırlayırsınız? Artıq 10 il keçib üstündən, deyil? Mən ziyarətə gedən vaxtda, demək, indi əlbəttə ki, indi gedən hacılar yəqin ki, Hacı Mir Nazim təzə gedibdir, oranı görür. Əlbəttə ki, indi o Məkkədə, Mədinədə çox dəyişikliklər olar. Yəni, 10 ilin içində adi Bakının özü nə qədər dəyişik, gözəlləşir. Elədir, hacı. İndi o Məkkənin, Mədinənin özü də bir xeylaq, yəni eşitdiyimizə görə çox, biz o vaxt gedəndə orada çox yeni tikintilər olurdu. Peyğəmbərin meşidi var Mədinədə, məsələn, o orada elə tikintilər gedirdi. Məkkənin özündə, Kəbə evinin qıraqlarında görürdün ki, elə tikintilər gedir. Yəni, təzə neysə tikilirdi, təzə minarələr tikilirdi, təzə yerlər açılırdı, qastinsalar tikilirdi. Ancaq indi əlbəttə ki, 10 ilin içində çox dəyişiklik olub. Bəli. Çox, çox. Elə bizim Bakı kimi, yəni Bakı da nə qədər dəyişib, nə qədər gözəlləşib. Maşallah, indi günü gündən. Təsəvvür edin ki, o Allah nəzarəti olan bir yer ola. İndi o gör nə qədər gözəlləşib. Cəmi arzu edənlərə qismət olsun, çox gözəl ziyarətdir. Yəni mən istərdim ki, arzulayıram ki, yəni bir də mənə qismət olsun gedim. Amin. Bir yox, bir neçə dəfə. Yəni mənim İstərdim, hər il gedim. O da ki, qismət məndir də, yəni. Çox sağ ol, çox sağ olun, minnətdaram sizə. Yəqin ki, bu günləri silahlarımız yanımızdadır, gətirmişsiniz. Bəli. Bugün bayram günü olduğuna görə bu günləri mən inanıram ki, bu yəni bu orucluq bayram günü, yəni bu bayram günündə sizin öz silahınızla gəlmişsinizsə,
bizim sənətimizdir də. İstəyərdik ki, hə, eşidək sizdən nəsə. Sənət. Ona görə xahiş edirəm studiyaya gəlsin və tar və kaman. Buyurun. Hər dəfə olduğu üçün, bəli, şovumuz nə edir? Bəli, şovumuz davam edir! Əziz tamaşaçılar, bir daha mən Oruclu bayramı ilə bütün yəni Oruclanların bayramlarını təbrik edirəm. Orucları deyirəm, necə deyərlər, çin olsun, arzuları çin olsun. Və bu günləri şovumuzun üçüncü qonağını gözləyirsiniz, mən də gözləyirəm. Bu qonağı mən çox istəyirəm. Çünki doğrudan da bu qonaq çox istəməli oldu. Hətta onun mən atası ilə yaxınlıq eləyirəm. Hər dəfə telefon zəngləri ilə biz bir-birimizlə danışanda inanın ki, bir-birimizin söhbətindən həzz alırıq. Bu oğlan KV-nin ustasıdır, ustadıdır. Hacı Bəhrəmdir, mənim yaxın dostumdur. Şovumuzun üçüncü qonağı. Bəhrəm, xoş gəlmişsiniz. Mən yəni istəyirəm sənə ilə müraciət edim. Yəni hacı deyim sənə, Bəhrəm deyim. Bax özün deyən mən də elə necə deyirsən elə deyir. Çünki mən sənə çox yaxınam. Yəni səni çox istəyirəm. Sən də mənə qarşılıqlı. Ona görə bu gün çox şadam ki, yəni bu bayram günündə səni də dəvət eləmişəm. Əvvəla zəhmət olmasa özün deyir. Necə deyim sənə? Necə müraciət edeyim? Əvvəla salam aleykum və rahmetullah və bərəkətuh. İkincisi də xahiş edirəm. Keçən verilişlərdə kimi xahişim var. Mən sadəcə olaraq Bəhram deyəsən. Bəhram müraciət edəsən. Əminin balası. Bəhram, xoş gəlmişsən. Sən də bayramı təbrik edirəm. Yəqin ki, Ramazan necə keçirmişsən? Həmişə kimi, olduğu kimi, yəni bu 5 il ərzində 5-ci deməli Ramazanımdır, Ramazan bayramı daha doğrusu. 5-ci ildir tuturam orucumu. Maşallah. Baxmayın, Allah qəbul edir. Allah bütün müsəlmanların oruclarını, namazlarını qəbul etsin. Amma hiss eləyirəm ki, Çingiz, ildən ilə mən üçün bir balaca bu prosedura çətinləşir. Çətinləşir. Bəlkə indi yaşımla əlaqədərdir və yaxud başqa bir problemlərlə və yaxud əstafıl özür istəyirəm hamımızdan ailə qurmuşam, bəlkə də indi bu mərhələ xoşbaxt olasan. Bu keçid mərhələsidir, bəli. Amma hiss edirəm ki, biraz ağırdır mənim üçün. Amma ki, o birinci dəfə mən tutandım, mənim 27 yaşım var idi. Bu illər 31 yaşım tamam olub.
İndi bilməm, Allah Taala qismət eləsin ki, inşallah ömrünün axırına kimi mən oruc saxlayım. Amin. Bütün müsəlmanlara arzu edirəm ki, Allah Taala qismət eləsin ki, ömrünün axırına kimi orucunu tutmaq lazımdır. Çox sağ ol, bəyəm, çox sağ ol, minnətdaram mən sənə. Bax, biraz bu danışardın zəhmət olmasa bizə, bax, bu orucdan, bu necə tutdun, necədir sənə üçün, necə özünü hiss elədin? Yəni, bir ad dedin ki, yəni artıq hiss edirsən, ağırlaşır sənə üçün. Bəli. Biraz bu orucdan zəhmət olmasa bizim tamaşaqlarımız. Bu, yəni, bəlkə də bu, yəni, orqanizmlə bağlı deyil. Bu, ancaq o cəmiyyətdə olan problemlərlə əlaqədərdir mənim zənnimcə, yəni ki psixoloji bir balaca çətindir, amma orqanizm yəni dözür buna. Səhər sübh namazında niyyətimi edirəm və 6-ya qalmış və yaxud da 6 müəyyən vaxtlar olur, günü-gündən vaxtlar olur. Bəli, indi həcib yadır ki, hasadı saxlamaq, yəni qışda, payız... Mənim 52 yaşım var. Yox, qışda, payızda, yəni ki, hasaddır. Bəli, yayın. İndi inşallah qismət olar, 4-5 ildən sonra yaya çöyür. Yayda lap ağır olacaq. Təqribən 12 saat oruç saxlamaq lazımdır. Yayın özlə Bakının istisində. Yəni, bu problemlər də var. Amma ki... Allah özü kömək olar, darıxma yine inşallah. Yəni ki, əgər nəfsimiz möhkəmdirsə və nəfsimizi tərbiyə eləyə bilmişiksə, deməli Allah Taala da kömək edəcək ki, biz inşallah. Amin. Amin. Bizi baxdı. Qərar. Mən eşitdiyimə görə sən 2 dəfə olmusan acda. Bəli. 2 dəfə. 2 dəfə deyəndə ki, birinci il bunu hamısı bilir. Keçən dəfə də mən danışmışdım. Biz avtobusla getmişdik. Başımıza çox böyük problemlər yarandı, problemlərimiz oldu. Avtobusla gedəndə? Avtobusla gedəndə, təsəvvür edin ki, avtobusda bütün bu kresoları yığışdırmışdılar. Bu DSP, o fanera deyirlər, ondan vurulmuşdu. Və biz o əskərlikdə bir termi var, Paplastunski, əskərlər ki, o sürünürlər ha. Biz də öz yerimizə elə sürünə geyib çıxırdı o. 26 bak komisarı kimi orada o avtobusda uzanırdıq. Valtom deyirlər. Bir həftə biz getdik, İranı keçdik, İraqı keçdik. Saudi Ərəbistan sərhətində bizə icazə vermədilər. Yəni bizim qrupumuzun bu şirkətin, ən adlı şirkətin yəni problemləri vardı və bizə vaxtında viza verməmişdilər. Müəyyən səbəblərə görə biz qayıtmalı olduq. Təzədən bir həftə qayıtdıq həmən avtobusla. 4 gündə səhrada ac susuz qalmışdıq Saudi Ərəbistanın sərhədində. Və təqribən 15 avtobus. İndi qaydanda əgər alınmasa ziyarəti, gedək onda o müəyyən şəhərlər vardı. Onları ziyarət edək bir necə deyim, turist kimi. Və Bağdat şəhərinə gəldi, İraqın paytaxtına. Amma maraqlısı oldu ki, bizə apardılar, bir yer vardı, adı yadımda deyil, amma bizim bu erməni kəndi xatırladır deyil, Bağdatda. Necə ki, Bakıda qabaq erməni kəndi vardı, indi olmasın. İndi olmasın, bəli. İndi olmasın. Orada bir hotel vardı, adı Andalusiya. Bizi gətirdilər ora, nömrələr, deməli, sutkası 2 dollardan, çox ucuz idi. İraqda ümumiyyətlə qiymətlər ucuzdur. Bəli, bəli. 100 litr dizel, salyarka 1 dollardır. Daha doğrusu benzin. 100 litr benzin 1 dollar. 300 litr dizel 1 dollardır. Yaxşı özün üçün. Biz də ən yaxşı bəli oteldə qalırdı, güya 2 dollara sutkası. Gəldi, bir sutka qaldıq bir gecə. Səhər çıxdıq, Bağdatda gəzirik. Görüyor, bu rayonda nəsə həmən Bağdatda kilisələrdir, xaçlardır. Başa düşəmirik. Gəlib növrəyə qaydandan sonra gördük ki, axsaqqalların kimisə qızıl saati itib, yoxdur. Kimisə pulu yoxdur, kimisə çantası yoxdur. Sən demə, bu oteldə hamısı ermənilər işləyir. Biz də gələndə, biz yenə türk dilində danışırdı. Biz də elə ümumi türklərdir. Sən demə, ermənilərdir. İnzibati işçilərdən tutmuş müdürə kimi. Yəni ki, silib süpürmüşdür, aparmışdır bütün nömrələri. Heç də deyə bilmirdik, vaxtımız da az qaldı. Yəni ki, ermənilər orada da bu
çirkin əməllərini həyata keçirmişdilər. Ya bu beləcə əhval başımıza. Bəram, bax sən gedəndə hansı sənət adamları səninlə gedib? İmkan varsa onları deyərdim. Birinci kəlam gedəndə bizi ilə gelmişdi Muxtar Maniyev, aktyorumuz. Və ikinci dəfə Muxtarın da doğrudan bu günləri Hacı Muxtarın da bayramını mən təbrik edirəm. Yəqin bu dəqiqə bizə baxırsa təbrik edirəm Hacı Muxtarı da. İkinci dəfə də gedəndə ikinci dəfə təyyarə ilə getdi, Allah qismət elədi. Səkinə xanım İsmailova, Hacı xanım gedmişdi bizi ilə, yəni tanımış insanlardan, bəli, şəxsiyyətlərimizdən. Məndən qabaq da olub, mən bildiyimə görə Siyavuş müəllim olub, Siyavuş Aslan, hı-hı, sonra olub Xanlar Bəşirov, Dövlət Ansamblinin solisti Rəqqas, sonra Hacı Vitalik olub, indi ad götürüb özünə Hacı Məhəmməd. Bizim qonağımız olub Hacı Məhəmməd. Bəli, Çingiz Məhəmməd qonağımız olub. Biz bir yerdə həcd olmuşuq. Ay, sağ ol. Bu yaxınlarda mən təbrik eləmək istəyirəm öz dostumu, KVN komandasını, Parnizbab komandasını, üzvü Azər Məmmədzadəni. O da birinci ildir oruç saxlayır və namaza gəlib. İnşallah o da hazırlaşır həcc ziyarətinə. Allah qəbul eləsin. Yəni, komandamızda ikinci insandır ki, ibadəti gəlib. Mən o dünyaya təbrik edirəm. Çox sağ ol, Bəhram, minnətdaram sənə. Əziz tamaşılar, bax belə, bugünkü şovumuzun mövzusu orucluqdur. Mən bütün oruc tutanlara deyirəm, Allah oruclarını qəbul eləsin. Şovumuz hələlik neymir? Bəli, şovumuz hər dəfə olduğu kimi, şovumuz davam edir! Mənim əzizlərim, şovumuz davam edir və bir daha deyirəm, mövzumuz orucluqdur. Şovumuzun dördüncü qonağı var. Bu qonağı çox istəyirik biz, Hacı Canəli Əkbərov. Gözəl muğam ustası, gözəl xal mahnılarının ifaçısı. Buyursun! Hacı, xoş gəlmişsən, ay Hacı. Hacı, necəsiz? Şükür Allaha yaxşıyam. Müqəddəs ayda qonağız olmuşuq. Allah canını sağ olsun. Gözəl gündə gözəl bağlarla görüşürük. Mənəvi tərbiyə günüdür. Necə olacaq? Çox gözəl. Hacı, bayramımız da mübarək. Çox sağ ol. Mən də bütün xalqın mən də bütün müqəddəs insanların ki, bu ayda o Allahın buyurduqlarını icra edənlər ki, o olublar. Mən də o təbrikə qoşuluram. Təbii ki, mənim yoldaşlarım gözəl danışıblar. Bəli. Mən də o söhbətlərə, o gözəl kəlamlara qoşuluram. Xalqımızın, millətimizin, bütün dünya müsəlmanlarının bu müqəddəs ayını və orucluq bayramını təbrik edirəm. Çox sağ olun, çox sağ olun. Hacı, bax, biraz bu günləri doğrudan da dostlar sənə qədər hacılar hac ziyarətindən danışıblar, orucluqdan danışıblar. Biraz deyərdik, sizi də işidir elə, imkan dairəsində. Bilirsiniz, insan mənə elə gəlir ki, ideal deyil. Hı-hı. İdeal hamımız bilirik ki, Allahdır. Təbii ki, Allahın yaratdığı insan adlı bəndənin tam mənəvi haqqı çatmır. Allahın bütün buyurduqlarını icra eləsin vaxtlı vaxtında. Aha. Mən ilk dəfə Kəbə evində namaza duranda namazda ilk duam bu oldu ki, mənim əziz bağlarım da eşitsinlər, yəqin bunu xalq eşitir. İlahi Pərvərdigara, sənə sitayiş edirəm. Bugünə qədər qamya bıraxdığım səhvləri mənə keç. Amin, inşallah. Yəni, insan olan bəndənin səhvi də olur. İnşallah, nə qədər ki, ağıl bərkiyə, insanın təfəkkürü inkişaf edə-edə, onun hissləri zənginləşə, o ilahiyə doğru ilahiləşir. Ucalığa doğru ideallaşır. Biz də çalışırıq ki, bir müsəlman bəndəsi olaraq, bir ailə başçısı olaraq, cəmiyyətdəki mövqümüzdən istifadə edərək, belə deyərdim mən, ictimai mövqümüzdən, o nüfuzdan istifadə edərək, özümüzü cəmiyyətin ən nətər deyərlər, vaqif təbəqələrindən sayaq. Bunun üçün də əlimizdən nə gəlirsə, onu edirik. Amma bizim musiqiçilər arasında, mən bunu tam səmiyyətlə deyirəm,
tam məsuliyyətlə deyirəm. Aha. Çox qəribədir. Bu mənim şəxsi müşahidəmdir. Bizim incəsənətçilər arasında nə qədər hacılar varsa, onların ən alisi Hacı Ağa Səlim Abdullayevdir. O bütün bu ailələrin yeridir. Bu belə. Mən bunu bilmirəm. Qaldı ki, onlar bir əhvalat danışım. Buyur, buyur Hacı, buyur, eşitirik sizi. Əhvalat budur. Deməli, bir dəfə Hacı Ağa Səlim Abdullayev onda hacı deyildi, Kərbəlayı idi. Hacı Mirnazim də Kərbəlayı idi. Çünki bunlar bizim böyük sənətkarımız, böyük xanəndəmiz Hacı Vay Hüseynovlar bu ziyarətdən qayıtmışdılar. Edə-edə Ağa Səlim Əli. Məni yardımından bir kəndinə toya apardılar. Bir dağa dırmaşan maşın var, onlar bir istəyirlər, bizim dildə bilməm nə deyirlər ona. Bu maşınla ən uca dağ zirvəsinə qalxmışdıq. Nədənsə maşın saxladılar, düşdü üçümüzdə. Ağa Səlim müəllim ola bilsin yadından çıxarıb, ola bilsin yadında qalıb. İndi deyərəm, bəlkə də yadına düşdü. Dedi ki, Canəli, mən sənə tövsiyə edirəm ki, sən Kərbəlaya get, gör nə görəsən. Elə onun ağzında qalmışdı, diz çöktüm yerə. Dedim, ilahi pərvərdiyara, bu ucalıqdan sənə yalvarıram. Bunu mənə nəsib elə. Belə oldu ki, Füzulinin 500-ci yübileyinə əlaqədar biz 120 adam buradan ezam olunduq İraq əyalətində, İraq dövlətində. Hə. Və orada bu mənə nəsib oldu, müqəddəs Kərbəlanı ziyarət eləmək. Sonra da gəldim, Şeyx Həzrətləri sağ olsun, onun himayəsində, onun sayəsində belə deyək də, Allah onun canına dəyməsin, onun köməkliyi ilə həc ziyarətdə mənə nəsib oldu. Bəli, şeytanı daşqalaq edib qayıtdıq qurban kəsməyə. Qurbanımızı kəsdik. Hacı Mirnazim deyən kimi, qurbanı kəsirsən də, indi o onların öz işidir. Gözümüzün qabağında kəsildi. Bütün o yeni şəraitdə kəsildi. Hökmən deyil, orada ətiyən kimdir? Onlar özləri bilərlər. Sənə qalır ki, qan axızasan həmin günü. Qurban kəsəsən. Sən öz işindən qurtardın. O kimə veriləcək sənin işin deyil. Qaydan baş susanmışdım möhkəm. Su aldım. Yoldaşları içdik bunu, sərin su. Mən qayıtdım o putulkanı, o stakanı yiyəsinə verib qayıtdım da görəm, mənim yoldaşlarım yoxdur. 6 adamıq, 5-imiz yoxdur. Qaldım tək. Qaçdım oraya, qaçdım. Orada səhradır. Yollardakı nə yollar, nə genliyidə. Nə başınızı ağırdım. Mən o minvalla o çöldə, o qurban kəsilən məqamda, o yerdə bir 7 saata qədər itdim. Yəni meydanda təkcə qaldım da, ihramdayam. Gün Ərəbistan çölünün istiliyi, biz gedəndə 60-a yaxın istilik vardı. Bu 96-cı ilin mart ayının söhbətidir. Mən ha edirəm bu sulardan, sərin suları alıram, üzümə vurduram, başıma tökürəm, 2 dəqiqədən sonra təzədən yandıram. Niyə? İstiliyi onu qurudur və biraz da pis oluram. Mən bilərziyim vardı, yəni bizə nişangah vermişlər, ünvan. Kimə göstərəm? O yol polisləri deyir biz. Göstərəm, onlar da öz dillərində danışırlar, mən də anlamıram. Xülasa, Allah nəzəri olsa bir insan üzərində, ol bəxtəvərin söylə, nədən qorxusu vardır? Mənim üstündə Allahın nəzəri oldu ki, mən getdim. Getdim, öz yoldaşlarımı tapdım. Allah inşallah bizlərə də qismət eləsin ki, biz bu ziyarətləri gedirik inşallah. Amin Rəbbil aləmin. Bir daha bayramımızı təbrik edirəm, ay hacılar. Allah Taala sizə can sağlığı, yəni Allah Taaladan sizə can sağlığı. Uzun ömür arzulayıram. Arzum budur ki, sənətdən heç vaxt aralanmayasınız. Daim sənətdə olasınız, daim ailə özünün üstündə olasınız. Və sonda istəyirəm sizin gözəl bir bayram tövsiyənizi, yəni mahnınızı. Çox gözəl və çox gözəl iş görmüşsünüz. Yəni biz hara getmişik, bu bizimlə yoldaş olub. Bəli. Bayaq o cavan olana dedim ki, bu 41 ildir ki, mənlə yoldaşdır bu qaval. Maşallah. Bu işin bir tərəfi. Bir də ki, ən gözəl aydır bu, burada mahnı olmalıdır. Bəli. Və bizim səsimiz, bizim çalğımız təfəkkür çalğısı. Təfəkkür oxusu olduğu üçün ilahidən gəlir. İlahidən gəlir. Ona görə bu gün də bunu oxumaq olar. Həc ziyarəti, hacı olmaq mənim ağrım.
Salam. Diqqətli olun ki, nəzərinizdən heç nə yayınmasın. Efirdə Kamerton dəst tamaşaçılarımız və hər birinizi ekran qarşısına yaxın əyləşməyə çağırıram. Və bu soruşacaqsınız ki, bugün Kamertonun dərsi, verilişi nədən olacaq? Yəni ki, qonaqlarımız kimdir? Vay, vay. Bugün həddindən artıq çox hörmətli və çox gözəl, çox maraqlı qonaqlarımız və əziz tamaşaçılarımız hal-hazırda onları sizə təqdim edəcəm. Beləliklə, əziz tamaşaçılarımız, bugünkü qonaqlarımız Şəkidən buyurub gəliblər və nəzərinizə çatdırım ki, xüsusi olaraq, yəni hal-hazırda yoldan gəliblər Kamerton proqramını, yəni efiri üçün və mən sizi ürəkdən salamlayıram. Nə tərsiz, necə danışım, şəkil əhçəsini bir salamlamaq istəyərdim. Bir salamlayın tamaşaçılarımızı şəkil əhçəsindən. Buyurun. Ha, indi biz Bakıya xoş gəlmişik. Xoş gəlmişsiniz. Və əziz tamaşaçılarımız, əlaqə telefonumuzu xatırladım, 97-72-74-dür. Və buyurub suallarınızı verə bilərsiniz. Yenə də deyirəm sizə xoş.